bir sıra aspektdən baxanda bir çox şəxs deyir ki, paytaxtın köçürülməsi son dərəcə vacibdir. Yəni Ankara, İstanbul misalı Ağdam yenidən qurulsa Azərbaycana faydası toxunar. Siz nə düşünürsünüz? Bu paytaxt məsələsi xatırlayırsınızsa demək olar ki, müstəqillikdən üzü bəri daim tez-tez gündəmə gəlir və müzakirə olunur. Bu məsələnin bircə cavabı var. Buna pulumuz varmı yoxsa yox? Vəssalam. Başqa cavabı yoxdur bu məsələ. Yəni paytaxtın köçürülməsi 10 milyardlarla dollar demək. 10 milyardlarla dollar. Mərhələlər baş verəcək proses deyilmi Natiq bəy? Bilirsiniz, mənim fikrim ondan ibarətdir ki, Azərbaycan Bakı paytaxtının köçürülməsindənsə Bakının yükünün azaldılması layihələrinə start verilməlidir. Bakının yükü azaldılmalıdır. Yeni paytaxt, bilirsiniz, bu tək o demək deyil ki, paytaxtı köçürtdükdə. Bura səfirliklər köçməlidirmi? Səfirliklər köçməlidir. Beynəlxalq idarələr köçməlidirmi? Parlament, hökumət köçməlidirmi? Bütün bunlar milyardlarla, 10 milyardlarla dollar vəsait deməkdir. Yəni bu vəsaitə bağlı məsələdir də, o arzuya, istəyə yox. Mənim düşüncəm ondan ibarətdir ki, bizim ərazimizi nəzərə al. Qazaxıstan niyə köçürtdü anlayıram. Qazaxıstan, Nazarbayev ona görə köçürtdü ki, şimal bölgələrində rus dilli etnik ruslar çox idi, açıq deyək də. Bəli, çox ciddi bir hədəfi var idi onun, bəli. Bəli, köçürtdü ora, həm də ona görə köçürtdü ki, ölkə 3,3 milyon kvadrat kilometr. Daha bizdəki kimi 86,6 deyil. 86,6 min kvadrat kilometr deyil. Ölkə böyük idi və şimalda daha çox rus dilli əhali yaşayırdı və paytaxtın ora köçürülməsi etnik tərkibin dəyişdirilməsinə və gələcəkdə separatizmin qarşısına alınmasına hesablanmışdı və çox da doğru atılmış bir addım idi. Amma 56 milyard dollara başa gəldi. Bugünə qədər də hələ xərclər davam edir. Məsələn, İran elan etdi, edə bilmədi belə başa düşdü. Çünki İran bugün heç bir vəsaiti yox. Azərbaycan ərazi olaraq elə bir əraziyə malikik ki biz. Bizim, belə deyək, paytaxtın təhlükəsizlik dərdi yoxdur. Əvvəl var idi o, Aygün xanım, 19-cu əsrə qədər, 20-ci əsrə qədər belə bir problemlər var idi ki, təhlükəsizlik önə çıxır. İndi dünyanı o günə qoyublar ki, raketlər 2000-3000 kilometr uçur, dronlar 3000-5000 kilometr uçur. Nə bilim, yəni artıq o təhlükəsizliklə bağlı əvvəlki konsepsiya işləmir. Orta əsrlərdən qalmış konsepsiya işləmir. Artıq dünya da dəyişir, silah növləri də dəyişir. Ondansa ciddi bir qorunma mexanizmlərinin yaranması və ittifaqların qurulması hərbi nöqteyi nəzərdən daha önəmlidir. Mənim düşüncəm odur ki, Bakının yükü azaldılmalıdır. Bakının yükünün azaldılması üçün bugün Bakıda fəaliyyət göstərən 44 nazirlik və ya dövlət idarəsi var da. Bunların yarısı en azından Bakıdan köçürülməlidir. Köçürülsə, özdə ölkənin müxtəlif rayonlarına, bir tək Qarabağa yox. Bir hissəsi Gəncəyə də ola bilər, Şəkiyə də ola bilər, Lənkərana da ola bilər. Yəni, fürsətlər dağılmalıdır. Siz bilirəm ki, yaxşı tanıyırsınız və bilirsiniz Gürcüstandakı hadisələri. Məsələn, Kutaisi 15-20 il, 30 il bundan qabaq hep kənd idi də, mən oradan keçmişdim. Bir aeroport tikməklə region siması dəyişdi. Bir tək aeroportla da yox, haqlısınız, əsas aeroport rol oynadı. Bir də parlament ora köçürdülər. Gürcüstan parlamenti bugün Kutaisi'də. Bəli. Və salam. Ölkə, o şəhərdə 125 min insan qalmışdı. Sovet vaxtı 300 min idi. Sonra əhali dağılışdı da, iş yox, güc yox, heç nə yox. 125 minə düşmüşdü. Bugün yarım milyona çatır. Yarım milyona çatır. Yəni bir tək addımla 400 bindən çox əhali yenidən Kutaisi'yə köçdü. Yəni aeroport oldu hub, beynəlxalq hub. Özdə Azərbaycanlılar, ermənilər hamı gedirdi oradan uçurdu. Hətta Rusiyalılar 30 euroya Avropaya uçmaq varkən niyə adam azala 600 manatı versin ki? Tamamilə doğrudur. Bir də parlamentin köçürülməsi, bir çox dövlət idarələrinin köçürülməsi. Kutaisi'ni şəhərə çevirdi. Mən axırıncı dəfə səhv eləmirəmsə bir 3-4 il bundan qabaq olmuşdum. Gözümə inanmadım. Kutaisi o dərəcədə dəyişib. Yəni belə addımlara ehtiyac var da, nazirliklərin, dövlət idarələrinin köçürülməsinə ehtiyac var ki, universitetlərin daha çox Bakıdan köçürülməsinə ehtiyac var ki, Bakı nəfəs alsın. Bakıda da günah yoxdur, şəhərin özündə və əhalisində də günah yoxdur. Mən əhalini qınaya bilmirəm, mən dövlət
qurumlarının rəhbərlərinə də dəfələrlə demişəm ki, siz bütün iqtisadi fürsətləri Bakıya toplananda elə olacaq. Bütün mədəni fürsətlər Bakıdadırsa elə olacaq. Cəmaatı qınamalı deyil ki. Neynəsin? İqtisadi fürsətləri yox, mədəni fürsətləri yox. Mədəni fürsətlər çox önəmlidir. Bəzi adamlar bunu bir parça çörəyə bağlayır. Çörək önəmlidir, iş önəmlidir, amma mədəni fürsətlər də önəmlidir də. Şəkidə, şəhərdir də, adı üstündə, şəhər. Şəkidə gənc insan neynəsin saat 6-dan sonra? Nə qədər domino oynasın? Nə qədər nərd oynasın? Nə qədər 1 manatlıq çayxanaya getsin? Hətta tutalım işi gücü də var. Bu məsələlər həllini tapmalıdır da. Yəni, ölkənin bir neçə, belə deyək, cazibədar şəhərləri olmalı. Bir neçə ilə. Xankəndi bunun üçün ən gözəl, müsait şəhərdir. Arxitektura görə də, coğrafi məkanına görə də və Aygün xanım, bir də havası, bir gözəl havası var. İnandırım sizi, mənim 1 qram başım ağrımadı. Halbuki bir həftə idi başım ağrıyırdı. Həmin gün mənim də baş ağrısı tamam kəs. Suyu qəşəng, suyu dadlı, nə bilim, havası gözəl, təbiəti möhtəşəm, hər tərəf dağlıq. Yəni, niyə o şəhər yarım milyonluq şəhər olmasın məsələn? Ona görə bizim böyüklər həmişə deyirdilər ki, Azərbaycanın ən gözəl bölgəsini ermənilər yəni məskunlaşmaq üçün seçib və yerləşiblər. Təəssüf ki, zamanında elə saf özümüzdən olan baltalar onların yerləşməsi üçün hər şəraiti yaradıblar. Təəssüf ki, o Sovet dönəmində. Yaxşı ki, o tariximizdən silindi o izlər. Müstəqillikdən üzü bəri. Mən eşidirəm ki, Gəncənin əhalisi 400 min. Elə də qalıb. Heç deyəsən o da yoxdur artıq, Natiq bəy. Heç yoxdur. Yəni, rəsmi qeydiyyat o qədərdir. Faktiki olaraq Gəncə zamanında Şəmkir üçün, Gədəbəydən bu tərəfə, Qazaq, Tovuz, o istiqamətlər üçün Bakını əvəz edən bir mərkəz halındaydı. Həm sənaye mərkəzi idi, həm mədəni mərkəzi idi, həm təhsil imkanları vardı. Bu günləri təəssüf ki, o yükü daşımır Gəncə, o yükü daşıya bilmir. Yəni, iş imkanları məhdud olan istənilən bölgə təbii ki, o yükü daşıya bilməyəcək. Əlbəttə, məsələn, Gəncənin yarım milyonluq şəhər olması üçün nə çatışmır? İqtisadi fürsətlər, mədəni fürsətlər, iş yerləri, kompleks yanaşma. Və yaxud da Şəki, mənim çox sevdiyim şəhərlərdən biridir Azərbaycan. Gözəl təbiəti var, çox gözəl havası var. Şəkidə əhali qalmır. Yoxdur, insan qalmır. Tarixi var, bizim tarix qoxan nadir bölgələrimizdən biridir həm də Şəki. Əlbəttə, bu qədər tarixi abidələr var, özünün tarixi keçmişi var. Xaricilər mən özüm şəxsən aparmışam dostlarımı, tanışlarımı Şəkiyə, Polşadan, Macaristandan, nə bilim, Almaniyadan dəfələrlə olub. Heyran qalıblar. Xan Sarayına da heyran qalıblar, Karvansaraya da heyran qalıblar. Çox gözəldir. Amma kəndə oxşuyur. Bildiyiniz kəndə oxşuyur, şəhərləşməyib. Şəki şəhərləşməyib. Gəncə şəhərləşməyib bir mərkəzindən başqa. Şəhərləşmə olmalıdır. Şamaxı şəhərləşməlidir də, bir şəhərə çevrilməlidir. Bütün bunlar çox vacibdir. Bütün bunlar onu göstərir ki, Azərbaycanda paytaxtın köçürülməsi pulumuz olsa edək. Mən də bunun əleyhinə deyiləm. Amma ora Azərbaycanın qızıl valyuta ehtiyatları 70 milyard dollardır da. İndi götürək bunu 10 illik proqramla hamısını xərcləyək yeni paytaxtın salınmasına və yerdə büdcəni nə ilə dolduracaq? Problemlərimizi nə ilə həll edəcəyik? Ona görə də mən Bakının yükünün azaldılması konsepsiyasına daha isti baxıram və bu mümkündür və çox az vəsait hesabına başa gələ bilər.